Biennal sərgisi 2 ildən bir keçirilən böyük beynəlxalq tədbirdir. İlk Biennal sərgisi 1895-ci ildə Venesiyada keçirilir. Bu tədbir 30 daimi milli pavilyon və bir çox kiçik müvəqqəti tikililərdən ibarət ictimai park olan Giardini-də baş tutur. İlk illərdə Biennalda Avropa incəsənəti üstünlük təşkil edirdi. Lakin çağdaş dövrümüzdə Cənubi Amerika, Afrika, Asiya və yaxın şərq ölkələrinin incəsənət əsərləri də bura əlavə olunur. 20-ci əsrin sonlarında Biennalların sayı kəskin artsa da, 2007-ci ilə qədər dünya üzrə onların sayı təxminən 50-yə çatırdı. Buna misal olaraq nüfuzlu Pekin, Liverpool, Praga, São Paulo və Körfəzdəki Şarja Biennallarını misal göstərmək olar. İri miqyaslı beynəlxalq incəsənət sərgilərinin bu cür artması dünya incəsənət bazarında iqtisadi cəhətdən artışa səbəb oldu. Hər bir Biennalın özünə müvafiq mükafatı var. Ən nüfuzlulardan hesab edilən Venesiya Biennalında münsiflər tərəfindən seçilən milli pavilyona və onların sənətçilərinə Qızıl Şir mükafatı təqdim edilir.